Azərbaycan buğdakı ixalını kəskin azaldır. Maşallah biz də çörəyi yiyən xalqıq. Masamızın üstündə 2 kartof, 2 yumurta varsa, azından 4 çörək olmalıdır. Bir çörəyin arasında bir yumurtanı qoyuruq, duz səpirik, biraz yağ qoyuruq, yeri çörəyi yiyənik də biz çörəyi yiyən xalqıq. Bu ilin yanvar-fevral ayında Azərbaycana 134.870 ton buğda ixal edilib. Ölkə Nöqtaz Dövlət Kömür Komitəsində istinadən xəbər verir ki, bu həcmdə buğdanın dəyəri 8.088 Amerika dolları dəyərində olub. Bunlar ötən ilin eyni dövrü ilə müqayisədə həcm baxımından 133.244 ton, yəni 2 dəfə dəyər baxımından artıqdır. Dəyər baxımından isə 50.099.000 Amerika dolları 2,6 dəfə azdır. Hesabat dövründə buğda ixalına çəkilən xərc Azərbaycan ümumi ixal xərclərinin 1,3%-ni təşkil edir. Biz ümumiyyətlə çörək yəni ona görə də həmişə bizim çörəyimiz bol olmalıdır. Özümüz əkməliyik, buğda da bizdən olmalıdır, çörəyi də bizdən olmalıdır, un da bizdən olmalıdır. Mən düşünürəm, niyə Amerikadan, niyə Fransadan, oradan, buradan, digər ölkələrdən biz buğda alaq, gətirək. Elə qoy bizdə olsun, biz başqa ölkələrdə maraq yaradaq. Qoy bizdən alsınlar buğdanı, arpanı.